Salamlayıram hər birinizi, dəyərli izləyicilər. Ümid edirəm hər biriniz yaxşısınız. Dostlar, Mərdəkandan ekonom bir bağ evini sizə təqdim edəcəm. Ümid edirəm baxarsınız, bəyənərsiniz və fikir bildirərsiniz. Sizin fikirləriniz bizim üçün çox önəmlidir. Bu arada dəyərli izləyicilər, paylaşım etməyi unutmayın. Dəstək olduğunuz üçün hər birinizə təşəkkürümü bildirirəm. Mərdəkanda Teymur Quliyev sanatoriyasının yaxınlığında əsas yoldan təxmini 400 metr məsafədə 3 sot torpaq sahəsində 180 kvadrat 4 otaqlı super, tam əşyalı yeni bir bağ evi çıxıb satışa. Qiyməti 303 min manatdır. İnşallah real müştəriyə endirim olacaq. Bizim səhifədən gələnlərsə xüsusi bir endirim var. Yolu qapıya kimi asfaltlı, su, qaz, işıq daimidir, sənədləri qaydasındadır. İpotekaya yararlı bir bağ evidir. Gələn qısa olaraq bağ evi ilə tanış olalım. Dostlar, bağ evin girişi, gəlüst darvaza, yanında əl qapısı. Girişdən evin görünüşü belə görsənir. Modern üslubda inşa olunub. Tikinti zamanı yüksək keyfiyyətli materiallardan istifadə olunub. Girişdən evin görünüşüdür dostlar. Girişdən sol tərəfdə yaşıllıq zolağı var. Evin qarşısında da yenisi ilə yaşıllıq zolağı var. Evin yan tərəfində kombi otağı, həyətin sanitar qovşağı. Girişdən sol tərəfdə belə bir saxlanc yeri var. Girişdən sağ tərəfdə isə manqal. Manqalın yanında böyük filtrli hovuz və evin qarşısında terası, mətbəxdən terasa çıxış var. Evin sağından solundan hava işləmək üçün yetərincə yer var. Belə bir xudmanı səliqəli bağ evidir. Həyətə də rahat 2 maşın yerləşə bilər. Məhəllə də geniş bir məhəllədir. Məhəllədə istənilən qədər maşın saxlamaq olar. Gəlin qısa olaraq evə daxil olağım. Mən sizi evlə də tanış edeyim. Evə daxil olduq. Belə bir geniş hol hissəsi var. Ümumi olaraq istif oldu. Hol, mətbəx, kermogranit, qalan otaqlar bahalı laminatdır. Bura hol hissəsidir dostlar. Girişdən sol tərəfdə qonaq otağı yerləşir. Yeni əşyalıdır, bir də vurğulayıram və super təmirlidir. Hündür tavanlıdır, rəng seçimləri əladır, işıqlı bir evdir. Deməli, girişdən sağ tərəfdə isə mətbəx yerləşir. Mətbəx mebeli yığılıb, mətbəxdən terasa çıxış var. Bir sözdən yaşayış üçün hər cür şərait var və ərazidə 4 fəsil yaşamaq da olar, bağ ev kimi istifadə etmək də olar. Məktəb, bağça yaxınlıqdadır. Demək olar ki, bu ərazidə 90% insanlar daim olaraq yaşayır. Evin əsas hamam otağı sanitar qovşaqla bir yeri təbii ki, holun baş tərəfində yerləşir. Burası birinci yataq otağıdır. Bura ikinci yataq otağıdır. Bütün yataq otaqlarının daxilində belə qaryovu falan var. Və burada sonuncu, üçüncü böyük yataq otağıdır. Bu yataq otağının daxilində özünün belə bir geniş qaryovu və yataq otağına aid hamam otağı və sanitar qovşaq var. Deməli, Mərdəkanda Makaron üzr istəyirəm, Teymur Quliyev sanatoriyasının yaxınlığında 3 sot torpaq sahəsində 180 kvadrat 4 otaqlı super təmirli yeni bağ evi 303 min manata satışa təklif olunur. Diqqətiniz üçün təşəkkür edirəm. Bizi izləməkdə qalın. Biz sizə daha hazır, daha yeni bağlar təqdim edirik.